Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu polisaxaridlərdir. Ümumiyyətlə karbohidratlar mövzusuna aid bizim 3 fərqli video çəkimiz var. 1-ci video çəkdə biz monosaxaridlərdən, yəni molekulyu bir şəkər həlqəsindən təşkil olunan karbohidratlardan danışdıq. 2-ci video çək hərbində biz disaxaridlərə baxdıq. Onların molekulunda 2 şəkər həlqəsi olurdu. Hal-hazırda isə biz polisaxaridlər haqqında danışırıq. Polisaxaridlərin molekulunda isə 2-dən artıq, yəni 3 və daha çox sayda şəkər halqəsi mövcud ola bilər. Beləliklə, mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Polisaxaridlərin ən məşhur və ən gəliş yayılmış nümayəndələrindən biri olan nişastayla tanış olaq. Nişastanın quruluş formuluna və polimerləşmə, daha doğrusu polikondensləşmə reaksiyasına baxdığımız zaman bəzi məqamları aydınlaşdırmış oluruq. Əvvəla qeyd eləyək ki, nişastada alfa glikoza molekullarının bir-biri ilə, daha doğrusu glikozanın alfa formasının belə cümlə daha düzgün olur. Glikozanın alfa formasının bir-biri ilə polikondensləşmə reaksiyasına daxil olması nəticəsində əmələ gəlir. Yəni biz bilirik ki, glikoza özü alfa, beta və aldehit formalarda ola bilər. Nişastanın tərkibinə isə sırf biz glikozanın alfa formasının daxil olduğunu görürük. Və burada biz Molekul daxilində manqaya, yəni fraqmentə baxdığımız zaman fraqmentin həqiqətən də alfa glukoza qalığından ibarət olduğunu görə bilərik. Yəni polimerləşmə, daha doğrusu polikonnesləşmə reaksiyasından daxil olur alfa glukoza formasında olan molekullar, betdalar yox və bunun nəticəsində də buradan əmələ gəlir polimer zəncir və polimer zəncirin içərisində də biz görürük alfa glukozanın qalığılarını. Sonda bir məqam aydınlaşdırım ki, bizim polimerlər haqqında böyük bir video dərslər setimiz var. Yenidə həmin video dərsləri izləyə bilərsiniz, lakin o vaxta qədər mən sizə məlumat verim ki, Polikondensləşmə reaksiyası polimerləşmə reaksiyasından fərqli olaraq əlavə bir məhsulun əmələ gəlməsi ilə başa çatır. Məsələn, bu reaksiya adi polimerləşmə reaksiyası olsaydı, biz burada əlavə məhsul olan suyu görməzdik. Biz burada əlavə bir məhsul, məsələn, kiçik molekullu birləşmə olan suyu görə biliriksə, deməli bu reaksiya polikondensləşmə reaksiyası adlandırılır. Polimerləşmə reaksiyalarında birləşmə zamanı əlavə molekul əmələ gəlmir, amma polikondensləşmə baş verirsə, birləşmə zamanı kiçik molekullu birləşmələr ya da maddələr əmələ gəlir. Məsələn, burada su hər birləşmə zamanı bir molekul su ayrılır və reaksiyanın əlavə məhsulu sudur. Ona görə də bu reaksiyaya polimerləşmə yox, polikondensləşmə adlandırılır. Təbii ki, bunlar haqqında polimerlər ə, mövzusunda daha ətraflı məlumat alacaqsınız. İndi isə gəlin Nişastanın hidrolizinə baxaq və görək hidroliz zamanı nişasta bizə hansı məhsulları verir. Nişasta C6H10O5N sayda bu şəkildə bir formula göstərilir. Bu C6H10O5 əslində bax bu böyük mötərizənin içindən alınan fraqmenti təmsil edir. Həmin fraqmentdən N sayda olur və həmin N sayda olan fraqment hidrolizə uğrayır. Mərhələlərlə gedir hidroliz prosesi. Tuş müddət gedir yer almışkən hidrolizdə dekstrinlər əmələ gəlir. Hidrolizin sonundan əvvəlki məhsulun maltoz olur və maltozdan sonra da son məhsul olaraq glukozaları əmələ gətirir. Burada maltozanı xüsusi qeyd etmək lazımdır. Çünki disaxaridlərdən yadınızdadsa, maltoza alfa glukoza qalıqlarından əmələ gəlmişdi, yadınızdadsa. Ona görə də maltoza ə, qeyd etdiyimiz kimi Burda glukozadan əvvəlki mərhələlərinin məhsulu olmalıdır. Yəni maltoza sonra da ondan əmələ gəlir glukoza. Maltoza bir disaxariddir, çünki 2 dənə alfa glukoza qalığından ibarət idi maltoza. Formularda fikir versənsiz bunu özünüz hiss edə bilərsiniz. Belə davam eləyək növbəti e, məlumatımızda. Qeyd eləyək ki, nişastada hər zaman xətti quruluşlu olmur. Məsələn bu şəkila baxanda elə təəssürat yaranır ki, burada molekullar hər zaman bir-birinin ardınca düzləyəcəklər. Xeyr, elə bir şey yoxdur. Nişastamız ola bilər xətti quruluşlu və biz bunu adlandırırıq amilaza və ola bilər də şaxəli quruluşlu olsun. Bunu da adlandırırıq amilopektin. Amilaza və amilopektin arasında bəzi fərqlər var. Əvvəla dediyimiz kimi amilaza xətti olur, amilopektində artıq şaxəllənmə, yəni budaqvari struktur müşahidə edirik. Amilaza amilopektindən fərqli olaraq daha kiçiyi olur. Yəni amilazanın molekul kütləsi daha az olur. Neyin ki amilopektinin, amilopektində molekulyar çəkisi amilazdan daha böyük olur. Bunu da qeyd edək. Burada isə biz ə, təbii mənbələrinə baxırıq. Nişastanın 20%-ə qədər nişasta kartofun tərkibində var. Buğdada 70% yaxın nişasta var. Düyüdə isə nişastanın miqdarı 80% çatır. Nişasta bir qida məhsuludur, bilirsiz. Çünki insan orqanizmindəki fermentlər bu e, rabitələri, yəni polikondensasiya nəticəsində əmələ gələn bu oksigen körpüləri hesabına yaranan rabitələri qıra bilər bizim orqanizmindəki fermentlər və ona görə də biz bu maddədən özümüz üçün qida kimi istifadə edə bilərik. İndi isə alınması fiziki və kimyavi xassələrinə gəlin baxaq. İlk öncə qeyd eləyək ki, təbiətdə nişasta çoxlu miqdarda fotosintez prosesinin məhsulu olaraq əmələ gəlir və bitkilərdə ehtiyat qida maddəsi olaraq toplanılır. Burada həmin reaksiyanın tənliyini görürsüz. Ondan sonra qeyd eləyək ki, nişasta su mühitində hidrolizolunduğu zaman, suda turş mühitdə hidrolizolunduğu zaman bizə glukoza verir. Və burada biz alfa glukoza qalqıları olduğunu vurğulamağa calışmışıq. Mərhələli hidrolizin ətdəsində dekstrinlər, maltoza və sonda isə alfa glükozalar əmələ gəlir. Burda isə biz amilaza və amilopektinin quruluşlarını müqayisə etməyə çalışdıq. Baxın, amilaza dediyimiz kimi düz zəncirlidir. Düz zəncir o demək deyil ki, zəncir tamamilə düz olacaq. Burda əsas məsələ zəncirdə şaxəlinin olmamasıdır. Amma amilopektinə baxdığımız zaman biz o şaxələri müşahidə edə bilərik. Yəni molekul budaqvari struktura malikdir və yenə də bu balaca-balaca kürələr əslində bizim e, C6H10O5 halqələrimizdir. Yəni qısa şəkildə onları belə təsvir eləmişik. Baxın, burada da onlar görünürlər. Bax, burada aşağıda onlara aidin şəkildə müşahidə etmək mümkündür. Nişastanın təyinindən danışaq. Nişastanı təyin etmək onun yod ilə, molekulyar yod ilə yeri gəlmişkən parlaq ə, parlaq deməyəm ümumiyyətlə göy rəng əmələ gətirməsinə əsaslanır və bu göy rəng soyuqda formalaşır, qızdırılma zamanı isə həmin göy rəngdə itmə müşahidə olunur və həmin göy rəng qızdırıldıqda itir. İndi isə digər bir polisaxaridimizdən danışırıq, bu sellozadır. Nişastadan fərqli olaraq selluloza əvvəl qeyd eləyək ki, yeyinti məhsulu deyil. Məsələn, nişasta qida məhsulu idi, az öncə gördünüz. Selluloza isə bir qida məhsulu deyil. Məsələn, ağacların gövdəsini əmələ gətirir məhz selluloza, yəni oduncağın əsas hissəsini təşkil edir selluloza. Selluloza sözünün ümumi mənası hüceyrə deməkdir. Çünki selluloza hüceyrə qlafının, xüsusilə bitkilərdəki hüceyrə qlafının əsasını təşkil edir. İndi isə sellozanın quruluşuna baxaq. Az öncəki e, video hissəmizdə, yəni videonun az öncəki bölümlərində siz nişastanı görmüşdüz və orada Nişastada oksigen atomlarının molekuldakı fraqmentləri bir-birinə necə əlaqələndirdiyini görmüşdünüz. Burada isə fikir versəsə bir balaca fərqlilik var. Bu fərqin səbəbi əslində reaksiyaya girən həlqənin özü ilə bağlıdır. Çünki orada bizim həlqələrimiz alfa formadaydı. Burada isə reaksiyaya girən həlqələr beta formadadılar. Yəni orada biz alfa ə, glukozalardan danışırdıq. Onlar polikondensləşmə reaksiyasına girirdilər. Burada isə glukoza beta formada polikondensləşməyə daxil olur və nəticədə belə bir, e, belə deyək də, fərq ortaya çıxır. Və reaksiyanın qalan hissələri eyni şəkildə gedir və polikondensləşmədir, əlavə məhsul əmələ gəlir və s. Burada qeyd olunmalı olan məqam odur ki, nişastadan fərqli olaraq sellozada bu rabitiyə biz beta rabitə deyirik. Çünki e, beta e, glikozadan əmələ gəldiyi üçün bu aradakı rabitə də özünə məxsus bir ad alır. Beta rabitə deyilir buna ədəbiyyatda. Alfa rabitədən fərqli olaraq, yəni nişastadakı rabitədən fərqli olaraq bu rabitəni bizim orqanizmindəki fermentlər qıra bilmir. Və ona görədir ki biz kartofu, düyünü ya da belə deyək buğdanı qida məsru kimi istifadə eləyirik, amma kağızlı bu məqsədlə istifadə edə bilmirik və ya oduncağı yeyə bilmirik. Bunun da səbəbi odur ki, bizim fermentlərimiz məs bu rabitəni qırmağa qadir deyillər. Qeyd etdiyimiz kimi oduncaqda 50%-ə qədər e, selloza təsadüf elir. Pambıqda isə bu miqdar qalxır 98%ə qədər. Məsələn biz e, filtr kağızı laboratoriyada istifadə etdiyimiz filtr kağızları əsasən 98%ə qədər sellozadan ibarət olur. Yəni demək olar ki təmiz sellozadan ibarətdirlər. Nişasta ilə sellozanın bəzi qeyd olunmalı olan fərqləri var. Gəlin yəni, bu fərqləri də sizin diqqətinizə çatdırım. İlk öncə qeyd edək ki, daha böyük molekul kütləsinə biz sellozada təsadüfəliyilik, nişastanın molekul kütləsi o qədər böyük olmur və şaxələnmir selloza molekulları. Amonişastada qeyd etdik ki, amilaz və amilopektin var idi. Çünki orada biz şaxələnmə müşahidə edirdik. Burada şaxələnmə yoxdur. Həzm olunmur. Bunun haqqında az öncə məlumat verdik. Suda həll olmur və koloid məhlul əmələ gətirmir. Məsələn, biz qeyd elədik ki, nişasta suda həll olmasa da, isti suda koloid məhlul əmələ gətirə bilirdi. Yəni bu onun xüsusiyyəti idi. Selloza isə belə bir xüsusiyyət yoxdur. Yəni o ümumiyyətlə nə həll olur, nə də koloid məhlul əmələ gətirir su ilə. Yəni istər soyuq su, yoxsu, istər qaynar su fərqi yoxdur. Ə bunun da təbii ki özünə məxsus səbəbləri var. Əvvəla burada qeyd olunmalıdır ki, bu uzun zəncirlər arasında o qədər çox hidrogen rabitəsi əmələ gəlir ki, adi həlledicilər, bildiyimiz həlledicilər bu rabitələrin hamısını sındıra bilmir və ona görə də sellozanı həll etmək imkanları olmur. Yəni səbəb də bununla bağlıdır. Bir də əvvəldən qeyd elədik ki, nişasta alfa glukoza qalıqlarından ibarət idi, amma burada nəzərdən keçirdiyimiz selloza isə beta glukoza qalıqlarından təşkil olunur. Yaddan çıxmamış qeyd eləyək ki, sellozanı ən yaxşı həll edilən həll edicimiz Şveitser reaktividir. Şveitser reaktivi nə idi? Mis(II) hidroksidin amoniakda məhluluydu. Buna Şveitser reaktivi deyirdik və Şveitser reaktivi e, sellozə üçün gözəl həll edicidir. Bunu da burada qeyd eləmək yerinə düşür. İndi isə alınması fiziki və kimyəvi xassələrindən danışaq. Ümumiyyətlə qeyd edəcəyik ki, nə nişastanı, nə də sellozanı laboratoriyada və ya e, hər dəsa sənayədə almırlar. Yəni bu alma üsulundan danışmırıq. Çünki onlar təbii polimerlərdir və təbiətdə yetərincə var, kifayət miqdarda var. Biz e, sadəcə ehtiyacımız olan sellozanı və nişastanı təbii məmələrdən təmin eləyirik. Burda yenə də biz onun hidrolizini görürük. Gördüyünüz kimi tuş mühdəss su iştirakında hidrolizə uğrayır və parçalanır və glukoza qalıqlarını əmələ gətirir. Əzənca qeyd etməli idik biz bunu. Formula üzərinə diqqətlə baxsaydınız, videonu geri qaytarıb baxa bilərsiniz. Orda fikir verərsiz ki, həlqənin üzərində hələ də reaksiyaya girməmiş 3 ədəd OH qrupu var. Və bu OH qrupu hesabına selluloza bəzi maraqlı əlavə reaksiyalara girə bilər. Məsələn, bu OH qrupları turşularla efirlər əmələ gətirə bilər efirlərə bənzər birləşmələr deyib bunlara əslində efir də deyə bilərik. E Nitrat turşusu ilə əmələ gətirdiklər efirlərdir və həmin efirlərin maraqlı xüsusiyyətləri var. Məsələn biz burada hazırda trinitrosellozanı e görürük. Bu trinitrosellozan tütsüz baritın tərkibinə daxildir o məqsədlə istifadə olunur. Bunun bir də dinitro variantı var. Yəni OH qruplarından ikisi NO2 qruplarına çevrilmiş reaksiya məhsulu kimi o isə tipdə tətbiq olunur. İndi isə biz burada nə görürük? Dedikcə həmin OH qrupları öz xüsusiyyətlərini qoruyublar və deməli onlar başqa turşularla da, məsələn, sirke turşusu ilə də reaksiya girə bilməydilər. Məsələn, burada fikir verirsiz sizə asetat turşusu ile yani sirke turşusu ile giripler ve neticede inki, indiki indiki variantda di asetil selloz emele gelip niye? Çünkü OH gruplarından yalnız ikisi e, fir gruplarına çevrilipler. Bu reaksiyada ise biz görürük ki artık tri asetil selloz adı. Yani OH gruplarının üçü de əvəz olunub ə, mürəkkəb efir qrupları ilə. Burada bir fərq daha var. Yuxarıdakı reaksiya təmiz sirke turşusunun iştirakı ilə gedir. Aşağıdakı reaksiyada isə biz onun ə, belə deyək, dehidratlaşma məhsulunu istifadə edirik. Ə, və ona görə də burada reaksiyanın bir əlavə məhsulu da var və burada gördüyünüz kimi sirke turşusu reaksiyanın əlavə məhsulu kimi əmələ gəlib. Bu birləşmə haqqında biz karbon turşularında məlumat vermişdik. Əgər yadımızdan çıxan bir məqam varsa, karbon turşularının mövzusuna daxil olub orada sirкәt turşusunun necə dehidratlaşdığını və dehidratlaşma məhsulunun nə olduğunu öyrənə bilərsiniz. İndi isə biz burada gördüyünüz kimi bu bizim yenə də hörmətli sellozamızdır. Selloza oksigen iştirakında yanır. Bütün üzvi maddələr kimi onda da biz yanma prosesini müşahidə edirik və yanma nəticəsində karbon qazı və su əmələ gəlir. Və mən burada asetilsellozalardan danışmadım. Əslində asetilsellozalar e, süni peyin tərkib hissələridir. Süni ipək məsələn viskoz ipək olsun ya da asetat ipək olsun, süni yolla alınan ipəklərin tərkibi məhz bu asetilsellozalardan ibarət olur. Beləliklə bizim selloza haqqında hazırladığımız video çark burada başa çatdı. Yaddan çıxarmırsınız nəyi bəyənməyi? Çünki çox vacibdir bəyənmək bizim üçün. Digər şagirdlərimizə ehtiyacı olan kütləyə bu video çarkın çata bilməsi üçün bəyənməyiniz vacibdir. Paylaşmaq, əgər arzu etsəniz kiminsə paylaşa bilərsiniz, bizim üçün xoş olar. Aşağıda rəy bölməsində, daha doğrusu, açıqlama bölməsində bizim kuizimiz var. Həmin kuizi işləyin və nəticəniz 80%-dən aşağıdırsa qayıdın video çarkı bir daha izləyin və mənə sualınız ümumiyyətlə müzakirə etmək istədiyiniz hər hansı bir məqam olarsa, onlar da rəy bölməsindən bizə çatdırmağı, mənə çatdırmağı yaddan çıxarmayın. Beləliklə diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişlərdə görüşənə qədər deyirəm. Hələlik.